Kərkükdə yerli seçkilər öncəsi gərginlik son həddə çatıb. İraq hökumətinin Kərkükdə qərargah binasını Kürdistan Demokratik Partiyasına verməsi türkmənlər tərəfindən birmənalı qarşılanmayıb. Əyalətdə baş verənlərdən rəsmi Ankara'da narahatlığını bildirib. Neftlə zəngin Kərkük yerli seçkilər öncəsi bu əyalətdə gərginlik qəfil artıb. Hər şey İraq Mərkəzi Hökumətinin təhlükəsizlik qüvvələrinin əyalətdəki qərargahını Kürdistan Demokratik Partiyasına verməklə bağlı qərarından sonra başlayıb. Qərarı hiddətlə qarşılayan yerli türkmən əhali binanı Kərkükdə sabitlik, təhlükəsizlik və sülhün simvolu sayır və onun siyasi məqsədlər üçün istifadə olunmasına qarşı çıxır. İstəmir vəziyyəmiz o vəziyyə dönsün. Nə oldu siyasiyən, nə döndü, nə dönmür, onları biz izləyər, üst düzey daha iyi bilir. Ama biz gördük, yaşadık ve onun için biz buradayız. Onu biz burada yaşayın, buradan bitmir. Biz ardını bildik, onun için buna izin vermirik. Bilirsiniz, seçim olacaktı, Kərkük seçimi. Yani umid edirik bu safqa siyasi olmasın Kərkük. Yani Kərkük milletinin şeyi üzerine olmasın, rahatı üzerine, emniyyatı üzerine olmasın, hesabı üzerine olmasın. Kərkükdə son baş verənlərdən Türkiyədə narahatlığını ifadə edib, rəsmi Ankara Bağdadı gərginliyi azaltmaq üçün addımlar atmağa çağırıb. Türkmen soydaşlarımızın hak ve menfaatlerinin korunması, Irak'a yönelik politikamızın bildiğiniz gibi ana unsurları arasında yer almaktadır. Türkmen haklarının siyasi pazarlıklara konu edilmesine karşı durmaya ve Türkmenleri her alanda desteklemeye devam edeceğiz. Gərginliyin Əyalət Məclisində seçkilər öncəsi yaradılması diqqət çəkir. Ona görə də İraq Türkmən Cəbhəsinin sədri Həsən Turan bu seçkilərin türkmənlər üçün çox önəmli olduğunu vurguluyor. O, seçkilərə 9 partiyanın yaratdığı Birləşmiş İraq Türkmən Cəbhəsi siyasi ilə qatılacaqlarını bildirib. Bizim həm hökumatların olmaması, yerel hökumatların, həm də orada yer verilməməsi bir boşluq yarattı türkmən millətinin içində. Bunu təavüz etmək için baxısız, görüşsüz Türkmen milleti çok havasıdır ve ihtiyacı var bu yerel seçimlere. 9 partimiz bir araya gelip bir liste kurduk. Bu zaten milletin bizden istediğiydi. Biz de milletin sözünü dinleyerek bu işi yaptık. Bugün bunun karşılığında artık millet üzerinde bir görev düşür. Qeyd edək ki, yerli seçkilər dekabrın 18-nə təyin olunub. Kərkükdə bu seçkini gərgin edən həm də onun 10 ildən sonra keçirilməsidir.